Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Dövlət Televiziyasının operatoru Fariz Babayev qəfil vəfat edib. Oxu az xəbər verir ki, Fariz Babayev məzuniyyətdə olarkən dünyasını dəyişib. 1983-cü il təvəllüdlü Fariz Babayevin hansı səbəbdən vəfat etdiyi hələ ki məlum deyil. Fariz Babayev evli idi və 3 yaşlı bir övladı var. Allah rəhmət eləsin.